tırnak arası diyeceğim bu sözü. Tabii ki analık instinktidir. Ama bu da psikoloji pozuntu olabilir. Pozuntudur diye hesap edirəm. Bəzən ana uşağını sevə bilmir. Yəni sevərək evləndiyi bir insandan uşaq dünyaya gətirir. Amma hamiləlik boyunca yaşadığı problemlərdən mi qaynaqlanır? Yoxsa doğuşun ağır keçməsindən mi qaynaqlanır? Yoxsa alışa bilmirmi bu vəziyyətə? Nədən psixoloji olaraq hazır deyildir onlar. Yəni psixoloji olaraq ana olmağa hazır olmayan qadınlar uşaqlarını dediyim kimi uşaqlarını özlərinin azadlığının ən böyük əngəli olaraq görürlər və ona görə də uşaqlarına qarşı daxillərində bir aqressiya olur. Uşağını sevir amma əslində o sevgini göstərə bilmir, bir aqressiya. Çünki həmin uşaq onun deyək ki azadlığını müəyyən mənada rahatlığını əlindən almış olur və ona hazır olmayan qadın bu barədə ciddi problemlər yaşaya bilir. Uşağı ilə də bağlı ciddi problemlər yaşaya bilir. Məsələn, bu əslində kimlər olur? Kariyerə fokuslanmış qadınlar bir müddətdən gözlənilməz bir hamiləlik yaşadığı zaman evlənib, amma əvvəlcədən planı var ki, ilk 5 ildə o evlad istəmir, amma bir neçə aydan sonra hamilə qaldığı bilinir və istəməsə də belə yoldaşının təkidi ilə yəni uşağı saxlayırlar. Və onu şey edirlər, dünyaya gətirir. Amma o uşağı özünün azadlığının, özünün kariyerasının ən böyük əngəli olaraq gördüyü zaman uşağına qarşı sevgisini ifadə edə bilmir, göstərə bilmir. Daha çox ona bir günahkar kimi görür. Onu özünə qarşı bir günahkar bir obyekt olaraq görür. O zaman bu problem yaşayır. Bu özü belə doğum sonrası psixozda çox ağır nəticələr verə bilir. Doğum sonrası psixoz, çox zaman insanlar deyirlər ki, məsələn, heç bir şey olmur, elə bir şey deyil. Doğum sonrası psixoz qadınların ümumi olaraq həyat tərzini dəyişir. Və o qədər ağır və təhlükəli bir psixi pozuntudur və psixoloji narahatlıqdır ki, bu belə bir vəziyyətdə olanda qadın doğumdan sonra həyatı, düşüncələri, davranışı dəyişə bilir. Və bu, getdikcə bir müddətdən sonra başqa şəkillərdə, başqa pozuntular şəklində ortaya çıxır. Obsesiv-kompulsiv pozuntu şəklində ortaya çıxa bilər, panik atak şəklində ortaya çıxa bilər, hansısa şəxsiyyətin degradasiyasıyla ortaya çıxa bilər, depresiya şəklində ortaya çıxa bilər, hansısa bir müəyyən bulimiya şəklində ortaya çıxa bilər, yəni qida pozulmaları şəklində ortaya çıxa bilər, amma bir şəkildə ortaya çıxır müəyyən agresiv reaksiyalar, davranışlar, yuxu pozulmaları, sinir pozulmaları. Bunlar bu şəkildə qadın doğum sonrası depresiyadan və doğum sonrası psixoz dediyimiz vəziyyətdən sonra bu ciddi problemlə yaşaya bilir. Onu ilk anda görmür. Deyəndə deyir ki, uşaq dünyaya gəldi, hər şeydə yaxşı oldu, amma biraz araşdırdığınız zaman görürsünüz ki, yox. Hər şey, heç də hər şey yaxşıyım. Qadında ciddi dəyişikliklər, ciddi psixoloji narahatlıqlar artıq başlayıbdır. Amma bizdə hələ Azərbaycanda psixoloji narahatlıqları, psixoloji problemləri xarakterlə qarışdırırlar. Deyək ki, deyirlər ki, uşaqdan əvvəl çox belə şən adam idi. Sonra xasiyyəti dəyişdirə bil, tündləşdi xasiyyəti, əsəbi oldu və biraz da el arasında məşhur bir söz var, nevroz da. Yəni, nevroz sözü bunları çox rahat atlata biləcəyi bir şeydir. Amma əslində, doğum sonrası psixoz və ya doğum sonrası depresiya dediyimiz vəziyyətdə ciddi şəkildə qadının gələcəyini təsir edəcək, dəyişəcək psixoloji narahatlıqlar, psixoloji pozuntular özünü göstərə bilir. Və bu, eyni zamanda da psixoloji narahatlıqlar fiziyoloji, metabolik də pozuntular yarada bilər. Məsələn, qadın doğumdan sonra sürətli kilo alır. Və bunun özü də qadında natamamlıq kompleksini aktivləşdirir. Qadın başlayır özü ilə bağlı kompleks yaşamağa, kiloları ilə bağlı kompleks yaşamağa və yaxud da qadın deyək ki, gecə yata bilmədiyinə görə müəyyən mənada dərsi solğunlaşır, gözaltı yaranır, yastıqlar yaranır. Belə olanda onu da özünə kompleks edir. Fərqli-fərqli şeyləri bu səbərdə bunu kafaya takır və ciddi şəkildə özü ilə bağlı ciddi pozuntular, yəni psixi narahatlıqlar yaşayır, kompleksdə yaşayır. Və
ve bu kompleksler de onun tamamıyla rahat hayatını yaşamasını engelleyebilir. Engelliyi de çok zaman. Böyle olan tezde kadınlar aslında mütlak şekilde doğum sonrası psikoloji yaşamaması için her şey olmasa haftada bir defa psikoloji desteği almaları lazımdı. Bunu daha çok ginekologlar onları mesleğe görmelidir. Ginekologlar aktif şekilde psikologlarla emektaşlık eləməlidir, emektaşlık ederek onları yönlendirmelidir. Yani kadınları psikologlar. Ama təəssüf ki, Azərbaycanda ginekologlarımız arasında böyle bir ənənə yoxdur. Bunu daha çok antidepresantlarla ortadan kaldırmaya çalışırlar. Ama antidepresant kadının psikoloji narahatlığının təşviş değerini ortadan kaldırmaz. Onu sadece olarak müəyyən mənada sakitleştirir, sakitleştirici təsir gösterir. Ama bunların yine de o narahatlıklar onda kalır. Ama bu narahatlıkları bir psikolog tarafından değerlendirilip ortadan kaldırırlarsa, kadının hem hamilelik dönemi hem de hamilelikten sonraki doğuş sonrası depresiya döneminde de, yani zahırlık dediğimiz dönemde de kadın daha sağlam bu dövrü keçirir ve sağlam şekilde de kaldığı yerin hayatında devam edebilir.